Artık qeyd etdiyimiz kimi Qarabağ ve Azərbaycan tarixində ilk dəfə olaraq Füzuli şəhər günü qeyd edilir. 44 günlük vətən müharibəsi iştirakçılarının da qatıldığı tədbirdə əsl bayram əhval-ruhiyyəsi yaşanıb. Bir zaman daşı daş üstündə qalmayan bu torpaq indi toylu, büsatlı günlərinə qovuşub. Bu bayram illərdir torpaq həsrəti ilə yaşayan Füzuli sakinlərinin bir növ yenidən doğulmasının, azadlıq və rifah içində yaşayacaqlarının simvoludur. Ən gözəl günümüzdür, ən belə sevmişli günümüzdür. Mənim arzum budur ki, bu işğaldan azad olan hər bir rayonda, kətdə bax belə gözəl günlər keçsinlər. Bizim bu sevmişli günlərimiz həmişə əbəd olsun. Tarix yazır kürsülərdə oğullar, tarix yazır səngərlərdə ağıllar. 30 ildir bitdi daha nağıllar, qəhrəmanlıq yola iz salır indi, zəfər nəğmələri yazılır indi. Bayram tədbirində 44 günlük vətən müharibəsi iştirakçıları da sevincli idilər. Bugün mənim üçün çox sevindirici bir gündür. Allah şəhidlərimizə rəhmət eləsin, ruhlarını şad eləsin. Allah qazilərimizə, müharibə iştirakçılarımıza can sağlığı versin. 2020-ci ildə bu yerlərdə döyüş yollarım olub mənim. Baxmayaraq ki, 53 yaşım olubdur. 53 yaşında 72 nəfərdən ibarət keçmiş döyüşçülərlə döyüşə qatılmışıq könüllü olaraq. Bugün bütün Azərbaycanı mən təbrik edirəm. Torpaqlarımız azad olub. Füzuli şəhəri günü Azərbaycanda akreditasiya olunan diplomatik korpusun nümayəndələrinin səfəri ilə yadda qaldı. 70-ə yaxın diplomat, həmçinin 30-a yaxın səfir Füzulidə aparılan abadlıq, quruculuq işləri ilə yaxından tanış oldular. Daha öncə sıxlıqla işğal dönəmi, mayınlı dönəm, dağıntılar, yıxıntılar onları görmüşdük. Bugün də Füzulinin azadlığının 3-cü yılında hep beraber Ali Başkomandan Cənab Prezident İlham Aliyevin rəhbərliyində Qarabağın imar və inkişafına şahidlik ediyoruz. Türkiyə Qarabağdakı gelişmeleri çok yakından takip ediyor. Biz de bilgilendiriyoruz zaman zaman. Tekrar kutluyoruz. Zaferiniz kutlu olsun, mübarek olsun. Vurğulandı ki, indiyədək Füzuliyə 258 ailə, yəni 928 nəfər qayıdıb. İlin sonuna dək bu rəqəmin 846 ailəyə çatdırılması planlaşdırılır. Böyük qayıdış birinci dövlət proqramına uyğun olaraq 2026-cı ilə qədər Füzuli rayonunda şəhər və 10 kəndin bərpa olunub, demək ki, təhvil verilməsi nəzərdə tutulur və haradasa 22 minə yaxın əhalinin burada məskunlaşması nəzərdə tutulub. Bütün işlər məqsədyönlü, planlı və sistemli şəkildə qrafika uyğun olaraq həyata keçirilir və fürsətdən istifadə edirik. Mən də bugün bütün Füzuliləri ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Qeyd edək ki, Füzuli şəhəri günü bu ilin 31-də Prezident İlham Əliyevin sərəncamı ilə təsis olunub. Bugünün məhz oktyabrın 17-sində keçirilməsi 44 günlük müharibədə Füzuli şəhərinin işğaldan azad olunması ilə bağlıdır. Rüstəm Mikayılzadə, Kamran Namazov, Elmira Seyfəddinqızı, İTV Xəbər, Füzuli.